Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə bərabərçilər mövzusunun qalan hissəsini izah edəcəyəm. Biz keçən dərs bərabərçilərin xassələrini danışdıq, bərabərçilərin növlərindən bir hissəsindən danışdıq, xətti bərabərçilərdən danışdıq, bir də kvadrat bərabərçilərdən danışdıq. İndi isə qalan növlərini danışacağıq. Uşaqlar, indi biz bərabərçilərin növbəti növü olan təkrarlanan kök olan bərabərçilərdən danışacağıq. Bu təkrarlanan kök olan bərabərçilər elə rasional bərabərçilərdir. Yəni rasional bərabərçilərin xüsusi halıdır belə deyək. Görürsüz, kəsrin məxrəcində və sürətində x dəyişən bu x dəyişən az ifadədir. Bax belə rasional bərabərçilik. Amma bu rasional bərabərçilik deyil. Fikir verirsiniz, məxrəcində x dəyişən yoxdur. Burada təkrarlanan kök nə olacaq? Bax hansının üstündə cüt dərəcə var? Bax cüt dərəcə var. Onlar təkrarlanan kök sayılacaq. Əgər İndi biz rasional bərabərçilik necədir? O şəkildə bunu həll edəcəyik. Biz demişdik ki, kəsrin sağında 0 varsa, kəsrin qiymətinə 0-a bərabər kimi baxırıq. Kəsr nə var 0-a bərabər olurdu. Sürət 0 olsun, məxrəc isə 0-dan fərqli olsun. O qaydada həll edəcək, sadəcə sonluğu biraz, yəni axır hissələr biraz fərqli olacaq. Deməli, sürəti götürüb 0-a bərabər edirik. X çıxılsın 4-ün mərtəzi kvadratı vurulsun. X çıxılsın 3 bərabər 0-a. Məxrəc isə x minus 2-nin mərtəzi kvadratı fərqli 0 olacaq. Burada hansı 0-a bərabərsə biz onları ayrı-ayrıqda nə edirik? 0-a bərabər edirik. Yəni x çıxsın 4-ün mərtəzi kvadratı bərabər 0. Bir də x çıxsın 3 bərabərdir 0. Burada x çıxsın 4-ün mərtəzi kvadratı nə demək? Yəni ondan 2 dənədir. Yəni bunu biz daha da açsaq, müxtəsər vurma sütuna görə yox, vuruqların hansı şəklini göstərsək, x çıxsın 4 vurulsun, bir də x çıxsın 4 deməkdir. Yəni, x çıxsın 4 vurulundan 2 dənədir, bərabər 0. Yəni, burada ayrı-ayrı 0-a bərabər versək belə. Başlanğıc üçün belə yazıram, daha indən sonra belə yazmayacaqsınız. Sizə izah eləmək üçün yazıram ki, niyə bundan təkrarlanan kök deyirlər. Burada 2 dənə kök alın, x1 bərabər 4, x2 bərabər 4. Bax, görürsünüz, 2 dənə kök aldıq, ikisi də təkrarlanan, eyni kök. Deməli, bunlar nə deyirlər? Təkrarlanan kök. Əgər uşaqlar, kök 2 dəfə, yəni cüt sayda 4 dəfə də ola bilər, 6 dəfə də ola bilər. Cüt sayda təkrarlanarsa, onda onun intervalları ayıran zaman ədəd oxunda sağ və sol tərəfləri eyni işarəli olacaq. Yəni sağ tərəf müsbətdirsə, sol tərəf müsbət olacaq. Sağ tərəf mənfisdirsə, sol tərəf mənfi olacaq. Burada ki, kub olsaydı, yəni 3-cü dərəcə olsaydı, 5-ci dərəcə olsaydı, tək dərəcə olsaydı, düzdür, təkrarlanan kök olacaqdı. Amma ədəd oxu üzərində sağ və sol tərəflərdə duran işarələr müxtəlif işarələr olacaq. Mənfi, müsbət, yəni bir tərəf müsbətsə bir tərəfi mənfi olacaq. Yəni təkrarlanan kök anlayışı əsas kökün dərəcəsi, bərabərçilikdəki dərəcəsi, cüt dərəcə halı üçün bizə lazım belə deyək. Yəni bizim diqqətimizdə olmalıdır. Vəssalam. Yəni burada cüt sayda təkrarlandığı üçün deməli nəzərimizi saxlayırıq ki, 4 təkrarlanan kökdür və onun sağ və sol tərəfləri eyni işarəli olacaq. Bu artıq bunu atırıq, bizə lazım deyil, çünki eyni şeydir da. Yekun olaraq x1 bərabər 4 yazırıq. Bunun altını yazırıq ki, təkrarlanan kökdür. Təkrarlanan nə deyir? Kökdür. Kökdür. Belə. Sonra o biri də var idi. Bu da bunu həll etsək x2 bərabər olacaq. İkinci kök bərabər 3. Düzdürmü? Sonra bu da var. Burada təkrarlanan kök olacaq. Fikir verin, mərtəzi kvadrat var. Yəni x çıxsın 2 vurulsun, x çıxsın 2. Nədir? Fərqli 0 olacaq. Yəni ayrı-ayrı fərqli 0 olacaq. X çıxsın 2 fərqli 0, x çıxsın 2 fərqli 0. X fərqlidir 2-dən, x də fərqlidir 2-dən. Burada 2 də 2 dəfə təkrarlanır. Düzdür, 2 daxil olmayacaq. Amma 2 dəfə cüt sayda təkrarlandığı üçün onun da ədəd oxu üzərində sağ və sol tərəfləri eyni işarəli olacaq. Aydındır. Yəni yekun olaraq buna da x3 yazacaq. x3 bərabər. Yəni bunların birini götürəcək də. x3 fərqli olacaq nədən? 2-dən. Vəssalam. Yekun olaraq bunu götürürük. Sonra ədəd oxu çəkirik. Bax belə ədəd oxu çəkdik. Və ədəd oxu üzərində bunları qeyd edirik ardıcıl şəkildə. 2 daxil deyil, 2-ni götürmürük. Boşları qoyuruq 2-yə. Amma 3 ilə 4-ü burada bərabərlik olduğu üçün daxil edəcək, yəni nöqtədən belə qaralayacaq. 3, biz bunu uzun çəkək. 4 də burada olsun. İndi intervalları ayırırıq. Biz də demiş ki, bərabərçilikdəki x dəyişənlərin əmsalları müsbətdirsə, sağ tərəfdə birincindən gələcək müsbət. 4 təkrarlanan kök idi, düzdürmü? Onda onun sol tərəfi nə olacaq?
müsbət olacaq, eyni işarə olacaq. 3 amma təkrarlanan kök deyildir. Ona görə onun sağ tərəfi müsbətsə, sol tərəfi nə olacaq? Mənfi olacaq. Amma 2 təkrarlanan kök idi. Gördünüz? 2 dəfə təkrarlanmışdır. Bunu yazıb, bunu yazaq, təkrarlanan kök. Təkrarlanan nə? Kök. Kökdür. Ona görə 2-nin sağ tərəfi mənfisə, sol tərəfi nə olacaq? Mənfi olacaq. Yəni uşaqlar, siz deyirsiniz ki, bizə beynimizə bu qaydalar girmir. Bu kəsə yollar bizim beynimizə yəni adaptasiya olunmur. Problem yoxdur. Onu siz nə edəcəksiniz? Səhərdən axşama kimi 4-dən böyük qiymət qoyasınız bura. 4-dən böyük bir dənə bir qiymət götürürsünüz 5. 5-i qoyub burada hesablayacaqsınız. Cavab müsbət olarsa yazarsınız bura müsbət. Sonra 3-4 arasında 3.5 götürüb qoyub yoxlayasınız. Cavab müsbət alınarsa yazarsınız müsbət, mənfi alınarsa yazarsınız mənfi. Bir-bir yoxlamanız. O bir-bir yoxlamamaqdan ötəri biz bu qısa yolları bilməliyik. Daha bunu da bilmirsinizsə, demək siz nankorsunuz. Və salam. Kiçik bərabər sıfır nə demək? Mənfi aralıq. Mənfi aralıqlar götürəcək. Bir bura, bir də bura. Deməli, x, bunun kökü olacaq. X daxil də olacaq. X daxildir. Mənfi sonsuzluqdan 2-yə qədər. 2 daxil deyil. Birləşmə. 2-dən 3-ə. 3 daxildir. Uşaqlar, fikir verin. 400-dür, mənfi aralığa daxil olmasa da 4-ü burada daxil eləmişik, fikir verirsiniz, qaralamış, daxil eləmişik. 4-ü daxil eləmişik isə 4 özü ayrıca bu bərabəsinin həlli olacaq. Niyə? Bu 4-ü gətir burada qoysa, nə alınacaq? 0. 0 nəyə bursan 0 edir, 0 nəyə bölsən 0 edir. Bu da görsün 0-ə bərabər. Ona görə 4 özü təhcənə bu bərabəsliyin nə idi? Həllidir. Bir də birləşmə yazasınız, birləşmə işarəsi. Bəzələt mörtəsində nə? Bak, belə 4. Aydındır. Bu oldu bizim kəsr rəqəmlər bərabərsinin həlli. Yəni təkrarlanan kök olan bərabərsələrə aiddir. Deməli, mürtəzə kvadratda zat görsəniz belə. Bilin ki, o nədir? Təkrarlanan kökdür. Burada da təkrarlanan kök var. İndi bunu necə həll edəcəyik, ona baxaq. Burada bunu siləkmi? Yoxsa qalsınmı? Ya qalsın. Baxa görə yerimiz çatırmı? Hə, çatır. Buradan yazaraq. Burada görürük ki, uşaqlar, hasıl sıfıra bərabərdir. Yəni, hasılın sağ tərəfində sıfır varsa, yenə bunun sıfıra bərabər kimi baxırıq. Hasıl sıfıra bərabər isə biz bilirik ki, vuruqları ayrı-ayrıqda sıfıra bərabər eləməliyik. Ona görə, x plus 3-ün mürtəzə kvadratı bərabər 0, x üstə gələk 5 bərabər 0, x 2-nin mürtəzə kvadratı kubu bərabər 0. Bax, burada görürsünüz, mürtəzə kvadratı var. Deməli, 3 burada nə olacaq? Təkrarlanan kök olacaq. Yəni, dərəcəsi, cüt dərəcəsi isə, deməli, onun sağ və sol tərəfləri eyni işarə olacaq. Daha bayaqki kimi açıb yazmıram da, daha bildiniz, oradakı kimi. X plus 3 bərabər 0 yazıram. X 1 bərabərdir, mənfi 3. Altına yazıram ki, təkrarlanan kökdür. Təkrarlanan kökdür. Ki, yadımıza qalsın, ki, intervalları ayıranda diqqətimizə çatsın, yoxsa yadımızdan çıxa bilər. 5 təkrarlanan kök deyil, çünki mürtəzə kvadratda yox idi. İkinci kök olacaq. Mənfi 5. Burada təkrarlanan kökdür bu da. 3 dəfə təkrarlanır. Amma tək sayı təkrarlandığı üçün biz onu nəzərə almayacaq. Yəni, biz təkrarlanan kök kimi götürməyəcək. Yəni, bizə bu təkrarlanan kök olsaydı, bizə heç bir əhəmiyyəti yoxdur. Tək dərəcə olanda, buradakı kimi sağ və sol tərəflər müxtəlif işarələr olacaq. Aydın oldu. Sadəcə kök cüt sayıda təkrarlananda sağ və sol tərəflər eyni işarə olacaq. Bax, təkrar-təkrar eyni şey deyirəm ki, beyninizə həkk olsun. Yəni, fikriniz burada olsun ki, nə demək istədiyimi anlayın. X minus 2 bərabər 0, bu da x 3 bərabər olacaq 2. Bax, gördünüz, bunun altına təkrarlanan kök yazmadım. Çünki bizə lazım deyil. Düzdür, təkrarlanan kökdür, amma yenə deyirəm, bizim üçün əhəmiyyətsiz bir kökdür. Deməli, indi bunlar ardıcı qeyd edirik, mənfi 5-i qeyd edirik. Burada bərabərlik var, daxil edirik. Qaralayırıq, yəni belə, mənfi 5. Sonra mənfi 3. Bunu daxil edirik. Hamısı daxil edirik. Bir də 2. Belə. Sonra intervalları bu şəkildə ayırırsınız. Baxın. Burada hamısı x dəyişənlər hamısının əmsalı müsbət olduğu üçün sağ tərəfi birincindən gələcək müsbət. Burada mənfi 3 təkrarlanan kök. Qalan heç bir təkrarlanan kök deyil. Bura müsbət isə bura olacaq mənfi. Sonra mənfi 3 təkrarlanan kök daxil. Sağ tərəfi mənfi isə sol tərəfi mənfi olacaq. Mənfi 5-dən kiçik bir ədəd götürsək, mən kiçik ədəd deyirəm, özür istəyirəm. Mənfi 5-dən sonra gələcək nə? Müsbət.
Bunun qiymət qoyub yoxla bilərsiniz. Mənfi 3 2 arasında məsəl üçün bir dənə qiymət götürək. 0. 0 qoysaq bura, bax, bura qoysaq müsbət edəcək. Bura qoysaq müsbət edəcək, bura qoysaq mənfi edəcək. Mənfi ilə nəyə vursan, mənfi müsbətə vuran nə edir? Mənfi. Sonra mənfi 3 mənfi 5 arasında bir dənə götürək. Mənfi 4. Mənfi 4 qoysaq, bax, mənfi 4 qoysaq bunu cüt dərəcədir. Bu həmişə müsbət edəcək. Bura mənfi 4 qoysaq müsbət 1 edəcək, müsbət. Bura mənfi 4 qoysaq edəcək mənfi 6. Mənfi 6-nın da tək üstü qüvvət nəyə bərabərdir? Mənfiyə. Mənfi ilə müsbət tərəf vuranda nə edəcəksiniz? Edəcək mənfi. Bax, ona görə mənfi alır. Başa düşdünüz? Bizim də deməli kiçik bərabər 0 olduğu üçün bərabərsinin işarəsi. Deməli mənfi aralığa götürəcək. Bir bura, bir də bura. Ona x daxil olacaq. X daxildir. Mənfi 5-dən 2-yə götürəcək. Mənfi 3 daxil olduğu üçün da mənfi 5-dən mənfi 3-ə deməyəcəksiniz. Promo keçəcək üstünə. Mənfi 5-dən hara qədər? 2-yə qədər. Bəs salam. Bu da oldu təkrarlanan kökü olan bərabərçilər. Məncə sizə çətin olmaz. Bilə, qeyri bir şey yoxdur. Sadəcə burada yəni rastlama bərabərçilərdən fərqli odur ki, və ya da ki, o biri bərabərçilərdən, kvadrat bərabərçilərdən fərqli odur ki, burada bir dənə kökün təkrarlanan olub olmamasına baxmalısınız. Uşaqlar, bir də belə baxın, lövhədə yaxşı düşmürdü bayaq, bu şəkildə. İndi danışacaq uşaqlar, bərabərçilər heyətindən, bir də sistem bərabərçilərindən danışmalıyıq, görək olar necədir. Deməli uşaqlar, birinci danışaq biz bərabərçilər heyətindən. Bərabərsizliklər heyəti. Bərabərsizlər heyəti belədir. Şu an bərabərsizlər heyətində belə qapalı mörtəzə olur. Tutaq ki, 2 dənə belə bərabərs verir. 4, 2 çıxılsın. 6 böyük bərabərdir. Olsun. Neçə? 8, yox, 9. 10 olsun. 10. Bu da olsun. 4 çıxılsın, 2 ikiz, kiçik bərabərdir, 16. Deyəcək ki, bu bərabərsizliyi, bərabərsizlər heyətini tapın deyəcək, belə biləcək. Deməli, siz nə edəcəksiniz? Birinci, heyətdəki bərabərsizləri ayrı-ayrıqda həll etməlisiniz. Ayrı-ayrıqda 4 ikiz çıxılsın, 6, böyük bərabərdir, 10. 4 ikiz böyük bərabərdir, 16. İkisi böyük bərabərdir, 4-dən. Sonra o birini həll edəcəksiniz. Bax bunu. Mənfi 2 ikiz, kiçik bərabərdir. 16 çıxılsın 4. Mənfi 2 ikiz, kiçik bərabərdir. 16-dan 4 çıxanda qalacaq. 12. Mənfi biləndə işarə nə edəcək? Əksinə dəyişəcək. Böyük bərabər olacaq mənfi 6. Bu həllər çoxluğunun bir ədəd oxunda qeyd eləməlisiniz. Mənfi 6 buradadır. Bərabərlik fərqi daxil edirik. Mənfi 6-dan müsbət sonsuza doğru. 4 də buradadır. Ona qərarlayırıq. Bu da müsbət sonsuza doğru. Burada uşaqlar, 2 qat gedən yeri götürməyəcəksiniz. Əvvəlsə 2 qat gedən yer götürməli. Yox. Bax, bu bərabərsizlər heyət. Heyət elə bir toplu mənasını verir da. Elə bir ordu heyəti. Şagirdlər heyəti. Bax, toplu hamısı bir yerdə. Burada siz heyəti araç tapırsınız da, bunların birləşməsini götürəcəksiniz. Sistem olsa, sistem bərabərsizliyi olsa, indi ona danışacağıq. Sistem bərabərsizlikdə isə kəsişmə götürülür. Heyətdə birləşmə götürülür. Birləşmə. Amma sistem bərabərsizliyində nə olacaq? Kəsişmə. Burada bunların birləşməsi olacaq elə mənfi altdan hara doğru? Müsbət sonsuza doğru. 4-də müsbət sonsuza doğru elə bunların içində gedir də. Zubor bunların birləşməsi mənfi ştirik haradan başlayır, haradan qutarır, ora qədər davam edəcək. Mənfi altdan hara doğru? Müsbət sonsuza doğru. X daxildir. Mənfi 6-dan müsbət sonsuza doğru. Bunu belə də yaza bilərlər. Bu aralıqların kəsişməsini, bax bu 4-dən müsbət sonsuz deməkdir də bu, 4-dən müsbət sonsuzluq. Bu da mənfi 6-dan müsbət sonsuzluq deməkdir. Bax bunu belə göstərə bilərik. 4 müsbət sonsuzluq, heyət nə demək dedim? Birləşmə. Birləşmənin işarəsi belədir də, çoxluqları bilirik. Mənfi 6-dan müsbət sonsuzluğa, bunların birləşməsi oldu yekun nəticə olaraq. Bir də görürsünüz, belə bir aralıqlar verilir, belə bir aralıqlar. Deyə bunların birləşməsini tapın. Bu birləşmədir, bu heyət o deməkdir. Bərabər olacaq nə?
mənfi 6'dan hara doğru? Müsbət sonsuza doğru. Yəni bu cavab yazdıq da. Oldu mu? Bir de bak sistem bərabərçilər. Sistem bərabərsizliklər. Sistem bərabərçilərdə belə bir bəzəlmə örtəzi olur. Sistem bərabərsizlik, məsələn, misal olaraq, 2 çıxılsın ta ki, 8, 2 bərabərdir, mənfi 10, bu da olsun, 6 çıxılsın, 3, 8, böyükdür, bəs bərabər yazmıram. Bu da olsun, mənfi 12. Deyəcək ki, sistem bərabərsizliyi həll edin, deyəcək. Siz burada olduğu kimi, sistemdeki bərabərsizlikləri ayrı-ayrı həll edəcəksiniz, amma alınan həllər çoxluğunun bir ədəd oxunda kəsişdirəcəksiniz. Yəni, kəsişim olan insanı götürəcək. Yəni, bu sistem olsaydı, əgər, burada bəzəli mörtəzi olsaydı, biz kəsişim olan insanı götürəcəkdik. 2 qat gedən yeri. 4-də müsbət sonsuz götürəcəkdik. Yəni, burada kvadrat mörtəzinin əvəzindən bəzəli mörtəzi olsaydı. Yəni, sistem bərabərsizliyi olsaydı. Aydınmı? İndi burada bunları ayrı-ayrı həll edək. 2x çıxar 8, 2 bərabər mənfi 10. 2x, 2 bərabər mənfi 10, üstə gələk 8, 2x, 2 bərabər mənfi 2, x də müsbətə bölünən şərait dəyişməyəcək. Mənfi 2, 2-yə bölünən düşəcək mənfi 1. Biri bu. İkincisi, 6 çıxılsın 3x, böyükdür mənfi 12, mənfi 3x, böyükdür mənfi 12, çıx 6, mənfi 3x, böyükdür mənfi 18, mənfi bölünən şərait nəyir? Əksinə dəyişir. X 2-ci olur nədən? 6-dan. Oldu uşaqlar? Belə. İndi bunları bir ədəd oxuna qeyd edirik. Mənfi bir buradadır. Solu yerləşir də 6-dan. Bu daxildə qaralıb. Mənfi 1-dən kiçikləşdirirsiniz. Hara doğru? Mənfi sonsuza doğru. 6 da buradadır. Bərabərlik yoxdur, 6-ya boşları qoyursunuz. X də 6-dan kiçiklər. O da kiçiklər birləşdirirsiniz. 2 qat gedən yer hara olur? Mənfi sonsuzluqdan mənfi 1-ə qədər. Mənfi 1-ə qədər. Yəni, hər ikisinin ortaq həllər çoxluğu olur. Yəni, bu sistem bərabərsizliyin həlli olacaq. Belə xətt çəkək qarışmasın uşaqlar. X daxildir. Mənfi sonsuzluqdan mənfi 1-ə kimi. Bunun ədədi araqla. Yəni, sistem bərabərsizliyi nəyə ifadə edir? Kəsişməni ifadə edir. Kəsişməni götürəcəksiniz. Yəni, ortaq həll götürəcək. Yəni, elə bir həllər çoxluğu götürməliyik ki, həm birinci bərabərsizliyin həlli olmalıdır, həm də ikinci bərabərsizliyin həlli olmalıdır. Yəni, bunların da, yəni, x, kiçik bərabər mənfi 1 nə deməkdir? Yəni, mənfi sonsuzluqdan mənfi 1-ə qədər. X, 6 nə deməkdir? Mənfi sonsuzluqdan 6-ə qədər. 6 daxil deyil. Deməli, bunların kəsişməsi belə olacaq. Mənfi sonsuzluq. Bunlar kimi yazıram da belə. Mənfi 1, kəsişmə kərası belədir, ağız aşağı. Mənfi sonsuzluqdan 6-ya. Cavabımız nə oldu? Mənfi sonsuzluq, mənfi 1, mənfi 1. Daxil olma şərti ilə. Budur belə. Yəni, uşaqlar, sistem bərabərsizlikdə 2 dənə bərabərsiz varsa, 2 qat gedən yeri götürəcəksiniz. Əgər 3 dənə bərabərsiz birsə, yenə ayrı-ayrıqda həll edib, bu səfər 3 qat gedən yeri götürməlisiniz. 3 qat kəsişən yeri, yəni. Əgər kəsişmə olmasaydı, 2 qat gedən yer olmasaydı burada, onda yazacaqsınız ki, bu sistem bərabərsizliyin həlli yoxdur. Yəni, boş olubdur. Heyli hallarda olacaq. Məsələn, sadəsini göstərim. Ta ki, ən sadəsini yazıram da. Ta ki, x böyükdür 4-dən, bir də x kiçikdir mənfi 2-dən. Belə bir sistem bərabərsizlik. Deyəcək ki, bu sistem bərabərsizlik. Siz nəyə edəcək? Hazırdır da bunlar ucaq. Mənfi 2 buradadır, boş dairə. X mənfi 2-dən kiçiklərdir. Hara doğru? Mənfi sonsuza doğru. X də 4-dən böyüklərdir. Müsbət sonsuza doğru. Burada görürsünüz, kəsişmə var burada. Yoxdur. Deməli, deyəsiniz ki, bunun həlli yoxdur. X daxildir, boş çoxdur. Belə olacaq. Amma heyət olsaydı, burada kvadrat mörtəzi, bəzəli mörtəzi yox. Kvadrat mörtəzi olsaydı, heyət olsaydı belə, onda birləşməni götürəcəkdiniz. Birləşməni deyəndə, yəni, X daxil olacaqdır. Mənfi sonsuzluqdan, mənfi 2-yə, birləşmə 4-dən, müsbət sonsuzluğa. Başa düşdünüz? Sistem və bərabərsizlik heyəti haqqında bu qədər. İndi biz danışırıq modul bərabərsizliklərdən.
Deməli yazırıq modul bərabərçilər. Uşaqlar, modul bərabərçiləri konkret çalışmalar üzərində izah edəcəm. Yəni müxtəlif tiplərə baxacaq. Yəni sizin qarşınıza test imtahanında çıxa biləcək suallara baxacaq ki, hansı tip suallar sizi gözləyir. Əgər modul bərabərçilikdə sağ tərəfdə müsbət ədəd olarsa, məsələn, modulda tutaq ki, x çıxılsın 5, böyük 2 də ola bilər, burada böyük bərabər 2 də ola bilər. Belə. Belə bir şey görsəniz, yəni əsas budur ki, burada sağ tərəfdə müsbət ədəd görsəniz, bu modul bərabərçiliyi bir dəfə oldu kimi açacaqsınız, bir dəfə əksini açıb həll edəcəksiniz. Modul tənliyi necə həll edirdik? Bir dəfə modul dedik müsbət ədəd bərabərsə, bir dəfə oldu kimi açın həll edin, bir dəfə əksini açın həll edin. Ay sağ ol. Deməli, bu da elə olacaq. X çıxılsın 5, böyükdür 2-dən, bir də burada və ya demək, və ya. Və ya varsa deməli, nəyə ifadə edir? Birləşmə. Və ya bağlayıcısı. Bir də x çıxılsın 5, kiçik nədən? Mənfi 2-dən. Burada işarə əksində iş və 2-nin qabağından mənfi atırsa səndə. Bu da x böyükdür olacaq 7-dən, x kiçikdir olacaq, mənfi 2, üstə gələ 5 neçə edir? Müsbət 3. Ələd oxu çəkirsiniz. Və qeyd edirik. Deməli, 3 buradadır, boş dairə. 7 də buradadır, boş dairə. X 3-dən kiçiklərdir. 3-dən kiçiklər işlə bilirsiniz. Mənim sonsuzluq. X də 7-dən böyüklərdir. Müsbət sonsuzluğa doğru. Görürsünüz, burada kəsişmə yoxdur. Kəsişmə yoxsa nə götürəcəksiniz? Birləşmə. Yəni, böyük olanda həmişə birləşmə götürülür. Yadınızda qalsın. Deməli, X də axırlı olacaq. Mənim sonsuzluqdan 3-ə qədər birləşmə 7-dən ara doğru, müsbət sonsuza doğru. Burada böyük bərabər 2 də olsa eyni anlayışlar fərq eləmir. Aydın oldu. Bu kiçik halı olsa da yenə eyni şeydir. Belə də olsa, məsələn, modulda x çıxsın 5, kiçik bərabər sıra yazım 2. Yenə modul bərabərsizlikdə sağ tərəfə müsbət ədəd yanaq. Elə bil ki, bunu 2-yə bərabər kimi baxırsınız. Deyir ki, modul nə vaxt 2-yə bərabərdir? Ya müsbət olacaq, ya mənfi olacaq. Müsbət ədəd modul da 2-yə bərabərdir, mənfi ədəd modul da yəni müsbət 2-yə bərabərdir. Yəni bir dəfə oldu kimi açırsınız, x çıxsın 2, 5 bərabərdir. Üzr istəyirəm, kiçik bərabərdir 2. Bir də x çıxsın 5, böyük bərabərdir nə? Mənfi 2. İşarədə əksinə dəyişir, qabağına da mənfi atırsınız bu şəkildə. Deməli, x kiçik bərabər olacaq 7-dən, x də böyük bərabər olacaq 3-dən. Düzdürmü? Bayaqki kimi, eyni şeydir. İndi ədəd oxu çəkirsiniz. 3 buradadır, bərabərlik fərdiyə daxil edirik. X 3-dən böyüklər, böyükləri müsbət sonsuza doğru işləyə bilirsiniz, bu şəkildə. 7 də buradadır. 7-dən kiçiklərdə sağa doğru nə edirsiniz, işləyə bilirsiniz. Mənim sonsuza doğru. Bəli, kiçik olanda şu anda kəsişmə götürürsünüz. Böyük olanda birləşmə götürürsünüz, kiçik olanda kəsişmə götürürsünüz. Uzaq başlı yadınızdan çıxsa, bir şey bilin ki, modulun sağında müsbət ədəd varsa, heç vaxt onun həlli boşluq olmayacaq. Kəsişmə varsa, kəsişmə götürəcəksiniz. Yoxsa nə götürəcəksiniz? Birləşmə. Və burada görürsünüz, kəsişmə var, kəsişmə götürdük. Aydın oldu. Və yaxud da kiçik olanda kəsişmə olur, böyük olanda birləşmə götürəcəksiniz. Yəni bunun həlli olacaq. X daxildir. 3, 7 aralığı. Bunu siz kiçik halı üçün belə də yaza bilərsiniz. 2 qat bərabərsiz şəklində yaza bilərsiniz. Məsələn, modulda x çıxsın 5, kiçik bərabər 2 deyil. X çıxsın 5 modulsu ortadan yazırsınız. Kiçik bərabər 2-dən, böyük bərabər mənfi 2-dən. Belə də yazıb həll edə bilərsiniz. Qeyd edim ki, bu 2 qat bərabərsiz halı sırf kiçik halına uyğun gəlir. Böyük halında mümkün deyil elə yazmaq. Belə 2 qat bərabərsiz şəklində yazmaq olmur. Mənfi 5-i hər iki tərəfə keçirsək, x kiçik bərabər qalacaq. 2 plus 5 edəcək 7. Mənfi 5 o tərəf keçirəndə toplanacaq. Mənfi 2 üstə 5 edəcək müsbət 3. Yəni həqiqətən görürsünüz ki, x 7-dən kiçik bərabərdir, 3-dən isə böyük bərabərdir. Deməli x daxil olacaq 3, 7 aralığı. Bununla da yaza bilərsiniz. Oldu mu? Uşaqlar, indi hansı hallara baxırıq? Modul bərabərçilikdə sağ tərəfdə mənfi ədəd olsun necə olacaq? Məsəl üçün, modulda x çıxılsın 7, böyükdür, mənfi 2 də ola bilər və yaxud da böyük bərabərdir, mənfi 2 də ola bilər. Biz burada məntiqimizi işə salacaq. Əgər görsəniz ki, modulun sağında mənfi ədəd varsa,
Bir dəfə onu olduğu kimi, bir dəfə əksini açıb həll etmək lazım deyil. Oldu mu? Ona siz nəyə baxacaqsınız? Modunu ala biləcək qiymətlər. Hansı qiymətlər ala bilir modu? Bir dəfə müsbət ədəd ola bilir, bir də sıfır ola bilir. Ay sağ ol. Müsbət ola bilər, bir də sıfır. Müsbət ədədlər biz bilir ki, həmişə mənfidə nədir? Böyükdür. Sıfır da mənfidə həmişə nədir? Böyükdür. Bu, böyük bərabər olsa da eyni şeydir. Deməli, bu x-ə nələr verirsək verək, x-in bütün qiymətlərində x daxil mənfi sonsuz, müsbət sonsuz, müsbət sonsuz olduqda, bu modul həmişə mənfidə nədir? Böyükdür. Yəni, bunun sonsuz sayda hədəli var. X-in bütün qiymətlərində doğrudur. Yəni, bir sözlə, modul həmişə mənfidə nədir? Böyükdür. Və böyük bərabərdir. Hamısında doğru gəlir. Olsa ki, modul ya mənfi 2-yə bərabər deyil, ya da mənfi 2-də kiçik ola bilməz də, böyükdür. Yəni, ikisini də ödəyir. Mənfi düz bura mənfi 2-yə bərabər deyil. Amma deyəsək ki, mənim, burada belə olsa nə olacaq? Modulda x çıxılsın 7, böyük bərabər mənfi 2. Bəs burada bərabər mənfi 2 var axı, nə olsun ki? Bu, böyük və ya bərabər deməkdir. X çıxsın, modul heç vaxt mənfi 2-yə bərabər deyil. Amma mənfi 2-də həmişə nədir? Böyükdür. X-in bütün qiymətlərində. Ona görə mənfi sonsuzluq müsbət sonsuzluq olacaq. İndi kiçik də hal olsa nə olar? Modulda x çıxsın 7, kiçikdir mənfi 2-dən. Yenə bu müsbət qiyməti ala bilir, bir də 0. Müsbət ədəd mənfi 2-dən kiçik deyil, 0 da mənfi 2-dən kiçik deyil. Deməli, x-in heç bir qiymətində bu modul bərabərsinin həlli yoxdur. Yəni, x-in həlli boş çoxluqdur. Yəni, belə bir anlayış mümkün deyil, yoxdur belə bir şey. Aydındır mı? Sonra, modulda x çıxsın 7, kiçik bərabər mənfi 2 olsa da yenə eyni şeydir. Bəli, modul ya mənfi 2-yə bərabər ola bilməz, ya da mənfi 2-dən kiçik ola bilməz. X daxil olacaq. Nə? Boş çoxluq. Belə. Mənfi hallarını qurtardıq. İndi modulun sağında 0 olsa hansı hal necə olacaq? Onlardan danışaq. Deməli uşaqlar, belə bir modul bərabərsi verilsə, məsələn modulda x plus 5 böyükdür 0-dan. Yenə məntiqimizi işə salırıq. Modulun ala biləcəyi qiymət müsbətdir, bir də nədir? 0-dır. Biz bilirik ki, müsbət ədədlər həmişə 0-dan nədir? Böyükdür. Amma 0 0-dan böyük deyil axı. Bu 0 da ola bilər axı. 0 0-dan nədir? Bərabərdir. Ona görə x-in bir dənə modul altı ifadə 0 olmasın. Bir dənə modul altı ifadə 0 olsa, ona bunun həlli olmayacaq. Yəni modulun modul altı ifadədən 0-dan fərqli bütün qiymətlərində bu bərabərsinin həmişə həlli var. Həmişə. Amma bir dənə modul altı ifadə 0 olmasın. Yəni x plus 5 nə götürəcək? Fərqli 0. X də fərqli olacaq nədə? Mənfi 5-də. Yəni bu deməkdir ki, x-in yerində əgər mənfi 5 olsaydı, mənfi 5-in üstündə 5 yerində 0 alardıq. Modulun 0-ın modulu nəyə bərabər 0-a? 0 da 0-dan böyük olmazdı, onun həlli olmazdı. Ona görə bu olmama şərti ilə mənfi 5-dən başqa bütün qiymət nə verirsə verin, modulda həmişə müsbət qiymət çıxacaq, müsbət ədədlərdə həmişə 0-dan nə olacaq? Böyük olmuş olacaq. Yəni x fərqli mənfi 5 o demək ki, ədəd 9 üzərində bir dənə mənfi 5-i ala bilmir. Yəni bunu aralıq şəklində yazsaq, x daxil olacaq mənfi sonsuzluqdan mənfi 5-ə, birləşmə mənfi 5-dən müsbət sonsuzluğa. Aydındır. Amma belə olsaydı, modulda x plus 5 böyük bərabər 0 olsaydı, yəni bu müsbət ola bilər, 0 da ola bilər. 0, 0-ə bərabərdir, görürsünüz, bərabərlik var. Müsbət ədədləri 0-da həmişə nədir? Böyükdür. Deməli, burada isə x-in bütün qiymətlərini doğrudur. Burada heç bir ziddiyyət yoxdur. Deyək ki, nəsə bir orada məhdudiyyət qoyaq. Yəni, burada olacaq x-in bütün qiymətlərini, x daxildir. Mənfi sonsuzluq, müsbət sonsuzluq olduqda həmişə bu modul bərabərsi 0-dan böyük və ya 0-a bərabərdir. Başa düşdünüz nə deyirəm? Anlayırsınız məni? Böyük 0-dan böyük bərabər 0-ı bildiniz niyə bunun həlli belə oldu, niyə bunun həlli belə oldu, bu formada oldu? Bir dənə burada bərabər 0 yox idi. Burada bərabər 0 olsaydı, burada mənfi sonsuz, müsbət sonsuz yazardıq. Belə. İndi tutaq ki, modul x plus 5 kiçikdir 0-dan. Kiçik 0 nə demək? Ya modul deyil, mənfidir. Konkret demək ki, modulu təqrir edirsiniz. Modul biz bilirik ki, müsbət ola bilər, bir də nə ola bilər? 0 ola bilər. Müsbət ədəd 0-dan nədir? Kiçik deyil heç vaxt. Deyil də, yəni müsbət 0-dan kiçik deyil, ödəmir. Bizdən sifariş olur ki, yəni x-in deyilə qiymətini tap ki, modul 0-dan nə olsun, kiçik olsun. Modul deyir ki, mən heç vaxt 0-dan kiçik ola bilmərəm. Mən o qədər qürursuz deyiləm. Uzaq başa 0 ola bilərəm. 0 da 0-dan da kiçik deyil heç vaxt. Deməli, x-in heç bir qiymətində bu doğru deyil. X daxilində nə? Boş çoxluq. Aydın oldu. Yəni belə bir anlayış modul üçün
yoxdur. Modulda x plus 5 tutar ki, kiçik bərabər 0'dır. Yenə təpəsində müsbət qoyursunuz, belə 0. Müsbət 0'dan kiçik deyil. Amma modul 6 ifadə 0'a bərabər olsa, 0-0'a bərabər ola bilər. Deməli, bir dənə bu 0 qiyməti nə olacaq? Doğru olacaq, ödəyəcək yəni. Yəni, bir dənə 0 qiymətini ödəyir. Yəni, x plus 5 modul 6 ifadə 0 olsa, x-i bərabər olacaq, mənfi 5. Yəni, modulda x plus 5 kiçik bərabər 0 bərabərsinin həlli nə olacaq? X bərabər mənfi 5. Bir dənə kök olacaq. O da nəyə görə? 0'a bərabər olduğu üçün. Çünki modul özü 0'a bərabər ola bilir axı. Ona görə. Və salam uşaqlar. Yox, və salam yox. Bir dənə listə qaldı. Belə də ola bilər. Lütfən təmizləyib danışaq. Belə də ola bilər uşaqlar. Tutaq ki, modulda 2x çıxılsın 4. Kiçikdir. 3x üstə gələk 1. Deyəcək ki, bu modul bərabərsə həll edin. Bu səbə sağ tərəfdə x dəyişən asıl ifadə var. Bu onda bir dəfə oldu kimi açıb, bir dəfə ikisindən sırf həll edəcəksiniz. 2x çıxılsın 4. Kiçikdir 3x plus 1-dən. Bir də 2x çıxılsın 4. Böyükdür, qalan mənfi hatırsız olun. Mənfi 3x çıx 1. Mənfi hər ikisindən vurulur da. 3x bu tərəfi kesəndə çıxılacaq. 2x çıxılsın 3x kiçikdir 1 üstə gələk 4-dən. Mənfi x kiçikdir 5-dən. Mənfi 1-dən işarəksində değişəcək. X böyükdə olacaq mənfi 5-dən. Sonra gəldik bura. Mənfi 3x keçirir bu tərəfə. 3x böyükdür, mənfi 1 üstə gələk 4. 5x böyükdür, 3. X də böyükdür, 3 bölünsün 5. Yəni, x böyükdür, 0 tam onda 6-dan. Oldu. Sonra ədəd oxu çəkirsiniz. 0 tam onda, mənfi 5 buradadır, boş dairə. X mənfi 5-dən böyüklər, böyüklər işləyirsiniz. Hara doğru? Müsbət, sonsuzluğa doğru. 0 tam onda 6 da buradadır. O da böyüklərdir. Bax, burada kəsişmə var. Kəsişmə varsa, deməli ki, qat gedən yeri götürəcəksiniz. X daxil olacaq. 0 tam 16-dan. Hara doğru? 0 tam 16-dan. Müsbət sonsuzluğa doğru. Və salam. Bununla da modul bərabərsizlər mövzusunu bitirdik. Yəni, bərabərsizlər haqqında danışıb bitirdik. Düzdür. Bərabərsizlərin digər növləri var. İrrasional bərabərsizlər var. O da imtihanı düşmür deyə danışmayacağıq. Bura kimi imtihanı düşür. Biz də hara kimi imtihanı düşür. O mövzulardan danışdıq. Sağ olun, inşallah növbəti dərslərdə görüşəndəyik.